Azərbaycan məsələsi özü bir qeyri-müəyyən sözdür, amma onun altında başa düşülür ki, hər halda biz iki Azərbaycan var, deyəsən, biri şimalda, biri İranda, biri müstəqil Azərbaycan, biri İranda və bu xalqın, bu iki ölkənin bu günü, gələcəyi, talihi haqqında düşüncələrdən, fikirdə, siyasətdən ibarət olan məsələ Azərbaycan məsələsi deyilir. Azərbaycan məsələsinin ən, belə deyək ki, qızışdırıldığı və ölkə borcuya çıxdığı dövr haqqında Cəmil məllə müzakirə edəcək, məruz edəcək bu barədə bir az sonra danışacaq. Amma mən istəyirəm ki, bu Azərbaycan, Şimali Azərbaycan, Cənubi Azərbaycan bu sözlər həmişə müxtəlif ölkələrdə müxtəlif çəkəyə olunur. Məsələn, burada xaric İranlı olsa, Cənubi Azərbaycan sözündən xoşu gəldi. Nə üçün bu bəlli bir şeydir, mümkündür ki, tələbələrə məlumdur. Çünki Azərbaycan sözü tarixən İrandakı Azərbaycana aid bir söz olubdur. Yəni, ərəblər gəlib İranı və Qafqazı çıxanda oraya Azərbaycan artıq deyirdilər. Şimala bu Azərbaycan isə başqa adı var idi, ona Ərran deyirdilər, Ərran. Məsələn, Sarıxan Maşurbayev deyir ki, başqa, bunun başqa bir dildə ilahi yoxdur, arar dərməzdir. Amma sonralar başqa adlarla işlənməyə başladı. Şirvan deyirdi bir hissətinə, orta sırada Şarvan deyirdi, ona Şirvana keçdilər. Sonra Qarabağ kəlməsi də işlənməyə başladı bir hissəyə haqqında. Muğan kəlməsi işlənməyə başladı. Azərbaycan, Şimal Azərbaycanda müxtəlif sahələrinə aid. Amma bu Azərbaycan sözü bunun içindəki həm dil var, həm ölkə adı var, həm xalq adı var. Bunlar əslində bu ümumi adlar yavaş-yavaş oxurdu. Məsələn, Azərbaycan dili adı əvvəllər söz yoxdur. Amma Rusiya-İran müharibələrindən sonra Azərbaycanların bir qismi Rus təbəəsi olandan sonra burdakılara aid Azərbaycan sözü işlənməyə başladı qismən. Məsələn, Mirzə Kazım bəy Dərbəndnamənin tərcüməsində, onun tərcüatında yazır ki, bu Dərbəndnamə na Azərbaycanskim yazıki Azərbaycan dilində bunu, bu Azərbaycan dili sözünü işlədir. Və sonra həmin Mirzə Kazım Azərbaycanski Tatar sonra başqaları da işlədir. Yəni, yavaş-yavaş xalqın da ağına aid olunmağa başlayır. Amma rəsmi ölkə adı olaraq gördük ki, 18-ci ildə biz Azərbaycan demokratiyası qurulanda o da Azərbaycan sözü işlədir. Artıq ölkənin adına rəsmi Azərbaycan sözü deyildi. Və bu İranda təəccüb və bir əndə etiraz doğurdu. Özü də İranda tək farklar arasında yox, bəlkə daha çox Azərbaycanlar arasında. Biz bugün onu belə bizə qəribə gələmlər. Amma bu belə idi ki, yəni Azərbaycan var. Azərbaycan buradır. Siz onların adını niyə Azərbaycan adlandırır? Başqa bir ad qoya bilməzsiniz. Bax, belə bir, yəni Azərbaycan sözü ətrafında belə bir mübahisələr olurdu.
adamın her gün elə bir müxtəlif yerlər, müxtəlif adamlar, müxtəlif bir qayrıyır. Amma həmə kəsləri deyir ki, sadəcə Azərbaycan adını şimalda işlətdilər. Daha bu xiyabani neyləsin? Bir ad fikirləşməli idi. Bu Azərbaycan adını fikirləşdi. Yoxsa Azərbaycan adı burada olabilirdi. Ona görə bu gün təbii ki, biz şimalı Azərbaycan, cənubu Azərbaycan sözlərini işlədik. Yəqin ki, o da daha çox bu sözlər, daha çox İkinci Dünya müharibəsindən sonra və bu Cənubi Azərbaycandakı hadisələrdən sonra artıq bizim ədəbiyyatımız belə deyək ki, Cənubi Azərbaycan ideyasının, Cənubi Azərbaycan həsrətini ortaya qoyanda artıq Şimali Azərbaycan, Cənubi Azərbaycan bunlar coğrafi terminlən bərabər siyasi termin xarakteri daşımağa başlanırlar və əslində coğrafi termindir, şimali coğrafi, amma siyasi termin xarakteri daşımağa başlanırlar, hansı ki, bugünkü belə deyək ki, mövzumuzun əsasında durur. Və bu məsələ, bu ideya həmişə İranın daxilində çəkişmə obyekti olubdur. Yəni, İran Rusiya uzandan sonra, ərazilərin bir qismi Rusiyaya keçəndən sonra artıq Təbrizlə Tehran arasında bu məsələdə ixtilaflar baş verir. Çünki həmişə Tehran qorxurdu ki, Rusiyadan asılı idi, Rusiya güclü idi, vəliyyət gedib Təbrizdə otururdu və müqabiləyə görə, Türkmançaya görə o vəliyyətin hüquqlarını Rusiya təmin edirdi. Yəni, azıqı tutsa belə deyək ki, vəliyyəti götürüb, zorla gətirib, belə deyək ki, hakimiyyətə gətirə bilərdi və ona görə həmişə Tehran Təbrizdən şübhələnirdi. Tehran Təbrizdən şübhələnirdi. Məsələ, 1834-də Məhəmməd Mirzə Vəliyə onu Tehrana Ruslar, İngilislər və Azərbaycan türkləri gətirdi. Və Tehranda çox böyük etiraz olmuşdu. Etirazla bir ruslara görə ən çox da deyirdi ki, bu qədər türkü niyə gətiribdi Tehrana Məhəmməd Mirzə. Yəni, artıq İranın zəifləməsi, Rusiyanın güclü olması Tehranla Təbriz arasındakı belə deyək ki, şübhələrə, belə deyək ki, çəkişliyə, daxili intriqiyə səbəb olurdu bir ölkənin içində. Hansı ki, 20-ci əsrdə də bu özünü bir sıra hadisələrdə göstərəcək. Bilirik ki, 20-ci əsr İranın tarixində çoxlu inqilabi hərəkətlər dövrü olubdu. Məşhur fəhr inqilabı, arxasıyla Xiyabaninin belə deyək ki, demokratik respublika qurması, bundan sonra Şəbəri və Azərbaycan demokratik hərəkəti və nəhayət İslam inqilabı, hansında ki, Azərbaycanlılar birinci üçün də aparıcı rol oynayıblar, dördüncüdə də belə deyək ki, çox daha iştirak edirlər və bu da həmişə İran daxili çəkişmələrə səbəb olub. Beləcə də həmişə İranın, belə deyək ki, Rusiya-İran çəkişməsində və şübhələrinə səbəb olub və Azərbaycanlar da şübhə obyekti olub. Mən istəyirəm ki, qısaca, belə deyək ki, Cəmil Məmlinin bu tədqiqatı haqqında bir neçə söz deyim. Deməli, dəqiq bilmirəm, amma hardasa 10 ildir Cəmil Məmlin təxminən, belə deyək ki, 10 il ətrafında Cəmil Məmlin bu məsələ ilə çox ciddi məşğul olur. Çünki Cəmil Məmlin qələr daha çox tanıyırdı. O, deməli, 18-20-ci illərdə, 18-21-ci illərdəki Azərbaycan beynəlxalq münasibətlər aləmində onu tədqiq edirdi. Sonra nə bilim, Türkiyə soyuq müharibə başqa mövzular tədqiq edirdi, müasir mövzulara girirdi. Amma bu mövzu ilə çox intensiv məşğul olur son təxminən 10 ildə səhiflərimi Cəmil Məmlin üzərindəcək öz çıxışında. Və belədir ki, bu məsələ o qədər maraqlı məsələ olur. Bu məsələ haqqında küllü miqdarda müxtəlif şərhlər və fikirlər olubdur. Çünki Şəbərinin rolu, xalqın rolu, Küdə Partiyasının rolu, Sovetlərin rolu, Amerikalıların rolu və iləxir, və iləxir, və iləxir müxtəlif şərhlər olubdur. Bunların bu şərhlərin çox hissəsi, belə deyək ki, xatirələrlə
Cəmil mənimə söz verir. Cəmil mənim özü bilir necə danışacaq. Sonra ənənəvi şəkildə biz məruzə bitəndən sonra müzakirə və sual cavablara başlayırıq. Buyurun, Cəmil. Çox hörmətli cənab prezident, xanım dostlar. Bəli, bir Allah xatirəsi ki, son 10 il ərzində Xəzər Universiteti tək bir təhsil müəssisəsində həm də bu çətin zamanda Azərbaycanda formalaşan mədəniyyət məbədi kimi fəaliyyət göstərir və biz həmişə görmüşük ki, Azərbaycan tarixi, ədəbiyyatının, mədəniyyətinin ən mühüm məsələləri məhz Xəzər Universitetində müzakirə mövzuları olur. Təxminən 2 həftə əvvəl Hamlet müəllim bu barədə mənə müraciət edəndə, mən də bu məclislərin bəzilərində və yaxud Xəzər Universitetinin keçirdiyi tədbirlərin bəzilərində iştirak etmişəm. Böyük məmnuniyyətlə razılıq verdim və mən bu məclisə dəvət almağıma görə Hamlet müəllimə Xəzər Universitetinin rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Bu mövzu ilə bağlı müəyyən fikir və mülahizələrimi sizinlə bölüşməyə çalışacağam. Mövzuya bir mənalı münasibət mümkün deyildir. Bu mövzu tək bizim tariximiz deyil, eyni zamanda həm də taleyimizdir. Mən bu mövzu ilə bağlı araşdırmalar apararkən belə bir nəticəyə gəldim ki, heç kəs bu mövzunu bizim Azərbaycanlı müəlliflər kimi yaza bilməz. Ən azı ona görə ki, bu bizim tariximizin və taleyimizin elə bir dövrüdür, elə bir hissəsidir ki, bunu hissiz, həyəcansız yazmaq mümkün deyil. Və bu sənədlərin arxasından ki, insanların taleyi gözlənir və bu insanların keçdiyi həyat yolun izlədikcə bizim tarixin hansı mərhələlərin, hansı formada yaşadığımız barədə müəyyən deməli təsəvvürlərimiz olur. Burada bizim çox hörmətli deməli yaşlı tarixçilərimiz oturub və biz o tarixi dövrü keçmiş bir Sovet dövrü tarixi deyilən bir dövr var idi. Və burada tarixi əsərlərin içərisində insan taleyləri görsənmirdi. Bir növ anonim, şəxsiyyətlərsiz bir tarix yazılırdı və əslində bu tarix şəxsiyyətlərsiz yazıldığından özü də şəxsiyyətsiz tarix formasına düşmüş bir tarixə çevrilmişdir. Tarixin gözəlliyi onun şəxsiyyətlərindədir. Tarixi proses həmişə tarixi şəxsiyyətlərin içərisində gedir və mən bu mövzunu işləyəndə sanki bu mövzu mənim üçün səhniyə qoyulmuş dramatik bir əsər idi və bu əsərdə hər kəs öz rolun oynayırdı. Hamlet müəllim çox dəqiq dedi. Mən təxminən 10 ildə, 97-ci ildə deməli bu mövzu ilə işləmişəm və hələ bir vaxtlar idi ki, bu mövzular, yəni bizim istifadə etdiyimiz arxiv fondlarının üstünə hətta nömrə qoyulmamışdı və fondlaşdırılmamışdı o mənbələr. Elə oradan arxiv işçiləri üzərinə nömrə yazdıqca mən də alıb istifadə edirdim və son nəticədə bizim tək Azərbaycan üçün yox, ümumiyyətlə dünya tarix elminin cazibə mərkəzinə çevrildiyi mövzu müəyyən marağa səbəb oldu. Şübhəsiz ki, mövzu həssas mövzudur. Bizim münasibətimizlə, deyək, İranlıların münasibəti, qərblilərin münasibəti, Amerikanların, yaxud da ki, Rusların mövziya münasibətində müəyyən fərqlər var. Və Hamlet müəllim adını zikr elədi və bizim tarix elmində yetərincə tənqid olunmuş bir İran tarixçisi var, Seyid Əhməd Kəsrəvi. Əlbəttə, biz onun çox fikirləri ilə razılaşmaq olduq. Bir maraqlı fikir vardı onun. Azərbaycanın 18 illik tarixi əsərində. O yazırdı ki, bütün müsəlman dünyasının qibləsi Məkkədə olduğu halda
milli azadlıq mı deyək, milli oyanış mı deyək, milli hərəkət mi deyək, özünü dərk mi deyək, bu proses başlananda həmişə bu adamlar, bu hərəkatçılar, bu milliyyətçilər üzün deməli şimala durlar. İlk növbədə mən mövzunun mənbəşünaslıq, yəni bizim bugünləri müzakirə etdiyimiz mövzunun mənbəşünaslıq bazası haqqında məlumat vermək istəyirəm. Mövzu şübhəsiz ki, ilk mənbəsi Azərbaycan Milli Hökumətinin sənədləridir. Və mən deyərdim ki, bunlar son dərəcə nadir sənədlərdir. Bu sənədlər uzun müddət nəinki arxivlərin gizli fondunda saxlanmırdı, heç arxivlərə verilmirdi və Mərkəzi Komitənin xüsusi şöbəsi ki, var idi, Asov Ağabey deyirdilər. Çox az sənədlər orada saxlanılırdı. Kitabiyyət istifadə dağılana qədər bu sənədlər məhz Mərkəzi Komitənin xüsusi şöbəsində saxlanılırdı. Və bu sənədlərlə tanış olanda aydın oldu ki, nə üçün bu sənədləri hətta arxivlərin gizli fondlarına belə etibar edirlər. İlk növbədə bu Bakıda saxlanan sənədlər idi. Milli hökumətin deməli, Azərbaycan Demokrat Cəmiyyətinin qurulması, İkinci Dünya Müharibəsi illərində Cənubi Azərbaycanda gedən proseslər, Demokrat Cəmiyyətinin yaranması, onun sinifi əsasda deyil, milli əsasda yaranması kimi məsələlər deməli o sənəddə öz əksini tapırdı, tapmışdı. Və ikinci böyük tarixi mənbələr deməli, Sovet Azərbaycanı rəhbərliyinin və Sovet Azərbaycanından olan siyasi işçilərin, mədəniyyət, elm deməli, xadimlərinin bu prosesdə rolunu və iştirakını təsdiq edən sənədlərdir ki, bunlar da əlbəttə tarixi üçün son dərəcə nadir sənədlər sayılmalıdır. Biz də məsələn Sovet İttifaqı böhran keçirdəndə və dağılma mərhələsinə daxil olanda qəribə bir eyforik münasibət var idi keçmiş tarixə münasibətdə. Biz elə bilirdik, yaxud bizdə çoxları elə bilirdilər. Zaman qəhrəman kimi bunları ortalığa çıxardırdı və bunlara qədər heç kəs bu millətin nə talihi haqqında, nə tarixi haqqında düşünməyirdi. Amma bir qədər vaxt keçdikdən sonra və bu tarixin qoyub getdiyi sənədlərə baş vurduqca görürsən ki, sistemdən asılı olmayaraq həmişə bu millətin tarixi və tarixi haqqında düşünən adamlar olublar və böyük bir dairə ki, Cənubi Azərbaycanda işləyirdi, Sovet Azərbaycanından elm mədəniyyət xadimləri idi və partiya işçiləri idi. Deməli, həmin adamlar üçün bu bir partiya tapşırığı deyildi. Partiya tapşırığı məsələnin ancaq formal tərəfi idi. Həmin adamlar üçün bu vətənə münasibət və millətin taleyinə münasibət məsələsi idi. Bu dövrdə Cənubda işləyən bir sıra tanınmış adamların, əlbəttə onların böyük bir hissəsi sonra tanınmış adamlar oldular. Amma o dövrdə hələ bunların böyük bir hissəsi gənclər idilər və bu gənclər o qədər fədakarlıqla işləyirdilər və o qədər gözəl sənədlər qoyub gedirlər bunlar. Məsələn, oradan həmin dövrdə Sovet Azərbaycanının rəhbəri salim deyək ki, Mircəfər Baburova bir hesabat göndərirdilər. SSR Xarici İşlər Komissarlığına ayrı hesabat göndərirdilər. Və hesabatda qeyd olunurdu ki, bu məsələlər Moskviyə deyilməyirdi. Və bütün bu məsələlərlə tanış olanlar, Sovet cəmiyyəti kimi, totalitar bir cəmiyyətdə bütün bu məsələlərin mümkün olduğuna adam bir daha deyilətlə yanaşmalı olur. Və bunu, məsələn, deyək ki, biz orada Əziz Əliyevi, Mirzə İbrahimovun, Həsən Həsənovun, Rəsul Rızanın, Səməd Vurğunun, Süleyman Rüstəmin və daha bunlardan gənc nəslin nümayəndələrinin, məsələn, deyək ki, Ənvər Məmmədxanının, Qılman Musayevin, digərlərinin deməli, baxanda yazılarına, hesabatlarına görürsən ki, bu bir kommunist ideologiyası olmaqdan əlavə bir
münasibətin izləri burada daha qabarıq şəkildə özünü göstərir. Və bu məsələ ilə bağlı Sovet Azərbaycanı rəhbərliyinin Moskva ilə çox maraqlı yazışmaları var. Deyək ki, 40-cı ildən etibarən Sovet Azərbaycanı rəhbərliyi xüsusilə bağlı olur və Xalq Komissarlar Sovetinin sədri Seymur Quliyevin imzası ilə Moskva çoxlu materiallar verir. Hətta mən deyərdim, hadisələr öz gərginlik nöqtəsinə daxil olandan sonra son zamanlar, son bir neçə ildə Rusiya dövlət sosial-siyasi tarix arxivində Stalinin fondunda olan sənədlərin bir hissəsi açıldı. 558-ci fond adlanır, deməli bu fond. Stalinin xüsusi fondu adlanır. Bakıdan gedən, deməli, 4 nəfərin adına gedən Stalin, Molotov, Beria, Malenkovun adına gedən Bağlıqın məktublarını izləyirsən. 45-ci ilin payızından etibarən elə gün olurdu ki, hər gün və bəzən gündə 2 dənə Moskvaya məlumatlar. Bütün bu məlumatların arxasında duran ideya ondan ibarət idi ki, Moskvanı inandırsınlar ki, bu işi görmək lazım. Moskvanı inandırsınlar ki, bu xalq eyni xalqdır, eyni millətdir və bunun birləşməsi üçün zaman yetişir, bu birləşməni deməli həyata keçirsinlər. Eyni zamanda deməli Azərbaycanlıların, yəni Sovet Azərbaycanı rəhbərliyinin proseslərə belə dərindən, ürəkdən və mən deyərdim ki, bir az da həyacanlı formada yanaşması fonunda Moskvanın münasibəti necədir? Bunu da sənədlərdən izləmək olur. Məsələn, hansı niyyətləri güdürdü və son vaxtlarda deyək ki, Rusiya köhnə partiyası var idi, indi o iki yerə bölünübdü. Rusiya sosial, dövlət sosial-siyasi tarix artırı və Rusiya dövlət ən yeni tarix artırı adlanır. 53-cü ilə qədər, Stalin ölümünə qədər bir də ondan sonraki devirdi. Bu, deməli, bu arxivin Stalin fondunda, 2 il əvvəl açılan Molotov fondunda, 82-ci fond Molotov fondunda və müstəsna dərəcədə maraqlı fondu mən sizə deyim, 128-ci fond Kominterin ləğv olunandan sonra onun yerinə deməli, Xarici Siyasət Komissiyası, Ümumdiktat Komünist Bolşeviklər Partiyasında Xarici Siyasət Komissiyası deyilən bir komissiya yarandı və bu komissiya 40-cı illərin sonuna qədər fəaliyyət göstərdi. Bu fondda, yəni bu komissiyanın fondunda İranda gedən sol hərəkatla bağlı, İranda gedən proseslərlə bağlı müstəsna dərəcədə maraqlı deməli məlumatlar toplanır. Məsələn, demokrat fikriyyətinin yaranması dövründə Tudə partiyasının məsələyə münasibəti necə idi? Onlar bunu necə görürlər? Necə qiymətləndirmək istəyirlər? Necə dəyərləndirirlər? Ona görə də həmin dövrdə deməli Tudə partiyasının liderlərinin bu xarici siyasət komissiyasına 45-ci ilin payızında çox maraqlı məktubları var və İranda marxist partiyanın və marxist hərəkatın taleyi ilə bağlı bunlar deməli xarici siyasət komissiyasına hesabatlar yazdılar. Burada İrəc İskəndərinin çoxlu deməli hesabatları var və eyni zamanda həmin dövrdə Tudə partiyasında mühüm rol oynayan Artaşes Avanesyanın deməli hesabatları var. Qəribə burasıdır ki, mən çox istəmirdim ki, məsələni bu müstəviyə çəkin və məsələni sırf kommunist, o dövrün kommunist ideologiyası nöqtəyi nəzərindən təhlil edib. Amma sənədlərə diqqət yetirəndə, hətta Tudə partiyasının rəhbərliyində belə, Avanesyanın münasibətində, deyək, İrəc İskəndərinin, Yarıza Rusqun, ya Bəhrəminin münasibətləri arasında xeyli böyük fərq var. Və bu fərqi görməmək sadəcə olaraq mümkün deyil. Və Tudə partiyasının rəhbərliyində Azərbaycan Demokrat Fikrətinin yaranmasına, muxtariyyət ideyasına qarşı əsaslandırılmış formada deməli, çıxan Tudə rəhbərlərindən birincisi Avanesyan idi və hətta onun deməli özəl bir məktubu var idi. Bağırovdan bir iş
deyildi. Əlbəttə, Cənubi Azərbaycandakı proseslər ona görə baş tutmadı ki, Avanesin və digərlər bunu xəbər verdi. Sadəcə olaraq, zamanın şərtləri deməli uyğun deyildi. Sonra, ikinci deməli sonuncu mühüm qatlar Rusiya dövlət ən yeni tarix arxivində deməli var və o 60-cı, 50-60-cı illərdə yer gəlmişdən deyim, pişələrdən xüsusi qovluğu var orada arxivdə və pişələri haqqında istər Avanesyanın, istərsə də digərlərinin deməli şikayət məktubları yaxud pişələri haqqında deyək, dövdən xarakterli məktublar çox olduğu üçün Moskva arxivində pişələrinin xüsusi bir qovluğu var və hələ 20-ci illərdən etibarən pişələri haqqında nə bilirdilərsə hamısını bu qovluğa toplayırlar. Burada hətta pişələrin ölümündən sonra onun həyat yoldaşının Moskvaya getməsi və Sovet rəhbərliyinə məktubla müraciət eləməsi kimi məsələlər də burada öz əslini tapıbdır. Ən nəhayət bizim deməli bu problemi işıqlandırmaq üçün toplumluğun sonuncu mənbələr Amerika Birləşmiş Ştatlarının mənbələridir. Biz burada ictimai fikri izlətdik, qəribə bir dəyişikliyin şahidi olaraq. Hələ müharibənin sonunda İranlılar elə bilirdilər ki, İranda nə baş verirsən, hamısını bilirsən. Amma sadəcə olaraq, onlar zamanın dəyişikliyin düz tutmurdular və ictimai fikirdə o İngiltərənin, İranın keçmiş tarixindəki rolu o qədər böyük olmuşdu ki, onlar hələ qəbul edə bilmirdilər ki, artıq dünyanın taleyinin həll edilməsində İngiltərə öncül mövqeylərdən çəkilir və bu mövqeyi Amerika Birləşmiş Ştatları tutdu. Ona görə də Amerika Birləşmiş Ştatlarında həm Dövlət Departamentinin deməli, arxivində çoxlu materiallar var bu məsələlərlə bağlı. Son bir neçə ildə deməli, Mərkəzi Kəşfiyyat İdarəsinin arxivləri açıldı və mən deyərdim ki, Mərkəzi Kəşfiyyat İdarəsi bəlkə də Cənubda gedən prosesləri izləyən ən birinci idarələrdən o vaxt hələ agentlik idi, sonra idarəyə çevrildi və idarəyə çevrildikdən sonra da Cənubda gedən prosesləri çox ciddiyyətlə izləyirdi. Eyni zamanda İranda gedən prosesləri izləyirdi. Tuğda partiyası daxilində gedən prosesləri çox ciddiyyətlə izləyirdi və mən nümunə kimi 2 il bundan qabaq deməli qadağanlıq şübhəsi üzərindən götürülmüş. Bu sonuncu dəfə Amerikaya gedəndə mən imkan olub bir neçə yolların arxını dəyişdim. Deməli, Mərkəz Kəşfiyyat İdarəsinin Tuğda partiyası, məsələn, Azərbaycanda vəziyyət haqqında hesabatları deməli, artıq açıqlanıldı. Eyni zamanda Tuğda partiyası haqqında Mərkəz Kəşfiyyat İdarəsinin təxəssislərinin hazırladığı raportlar açılıbdır və müstəsna dərəcədə bunlar maraqlı materiallardır. Mövzunun və prosesin həll edici mərhələləri nədən ibarətdir? Ümumiyyətlə, ideya bu idi. Necə ki, Qərbi Ukrayna, Qərbi Belarusiya məsələləri həll edilmişdi. Nəzəri cəhətdən Sovet rəhbərliyi, Sovet Azərbaycanı rəhbərliyinin təklifləri, təklifləri və inandırması nəticəsində Cənubi Azərbaycan məsələsində o qaydada həll etmək istəyirlər. Hətta bəlli bir tarix də var idi. 41-ci noyabr ayının 7-8-inə qədər, yəni böyük oktyabr sosialist inqilabının
1000 nəfərə yaxın adamlar, hazırlıqlı adamlar, vətənpərvər adamlar deməli göndərildi İrana və onların qarşısında bağlı olan çıxış var idi. Bu çıxış Cənubi Azərbaycan probleminin dəyərləndirilməsi baxımından maraqlı çıxış idi. Və birinci, ziyalılara müraciət olunurdu ki, həmişə vətən vətən deyirdiniz, indi vətənin taleyini həll etmək üçün əlleşdiyi məqam yetişir və vətənə xidmət edəməyin zamanıdır. Biz sizi ora göndəririk ona görə ki, bu millətin taleyi ilə bağlı məsələləri həll edək və orada fədakarlıqla işləyək. Doğrudan da bu adamlar orada böyük fədakarlıqlar göstərdilər və vətən yolunda qəzeti buraxmağa başladılar. Bu qəzet ki, türk dilində buraxılırdı. Üçün çoxlu nümunələr var. Nümunələr nədir? Hətta qəzet yazıb oxuya bilməyən adamlar bu qəzeti çalışırdılar ki, ciblərində saxlasınlar. Və bunu kimə ki verirdilər, bu qəzet oxuya bilən adamlara verirdilər. Bunu oxuyanda bu insanların gözləri yaşarırdı ki, hətta mən sizə deyim ki, o qəzetdə nə yazılmasının o qədər böyük əhəmiyyəti yoxdur. Amma bu qəzet ki, türk dilində idi və türk dilində okunurdu. Ona görə insanların həssasiyyətinə soxunurdu 20-30-cu illərdə. İran totalitarizmi başlıca hədəfi türk dili idi və insanların öz doğma dili ilə dilinə münasibətlə son dərəcə deməli saygısız bir siyasət yeridildi və belə konuda türk dilində bir qəzetin çıxması cənub əhalisi üçün çox böyük hadisə idi. Amma noyabrda prosesi başa çatdırmaq mümkün olmadı. Ona görə olmadı ki, faşist Alman qoşunları Moskvanın ətəyinə gəlib çıxdılar, 30 kilometrliyinə gəlib çıxdılar. Hətta bilirsiniz ki, bütün paytaxtda olan dövlət idarələri belə Kuybuşev şəhərinə keçib götürüldü. İndi artıq Sovet rəhbərliyinin qayğısı İran-Azərbaycan ilə bağlı deyildi, özünün və paytaxtın müdafiəsi ilə bağlı məsələdir. Və ona görə də tədricən buradan çəkilməyə başladılar. 42-ci ilin martında Cənubi Azərbaycana göndərilmiş siyasi işçilər geri qaytarıldı. Bu məsələ dayandırıldı ta böyük vətən müharibəsində əsaslı dönüş başa çatana qədər. 44-cü ildə yenidən bu məsələ qaytarıldı. Ümumiyyətlə, bir sıra tarixçilər bu 44-cü ildə qayıdışı neftlə əlaqələndirilir. Bir sıra tarixçilər bu fikirdədirlər ki, Azərbaycan məsələsi Sovet rəhbərliyinin əlində neft məsələsinə təsir imkanı kimi istifadə edilir. Sovet rəhbərliyi Azərbaycan məsələsini həll etmək istəmirdi. Sadəcə olaraq neft məsələsinə görə bunu İrana təsir vasitəsi nə qədər ki, bu hadisələrindən az çox məşğul olan bir tədqiqatçı kimi deməliyəm ki, Sovet rəhbərliyi söhbət 44-45-ci ildən gedirsə, İrana münasibətdə iki millət var. Neft məsələsi və ərazi. Şübhəsiz ki, Sovetlər bunun ikisini də həll etmək istəyir. Amma biz nəticəyə diqqət etdik. Nəticə, niyə Amerikada, ya Almaniyada, ya Rusiyada tədqiqatçılar bu fikirə gəlirlər? Bunun səbəbi var. Yəni, onlar əbəs yerə bu fikirə gəlirlər. Cənubi Azərbaycan məsələsində Sovetlər məğlubiyyət alırlar. Amma böyük müharibədə qələbə çalmış bir dövlətdir. Regional münaqişədə məğlubiyyətini onlar həzm edə bilir. Ona görə onlar 46-cı ildə bu neft məsələsini qabartdılar və neft konsesiyası qarışıq neft cəmiyyəti haqqında müqavilənin imzalanmasına nail oldular ki, İrandan məğlub kimi çıxmasın. Yəni, böyük qələbənin nöqtəsini qoyan bir dövlət məhəlli münaqişədə